Salam, xoş gördük. Dəb rubrikası ilə yenidən qarşınızdayıq. Yaz aylarında al-əlvan rənglərdən danışmasaq olmur. Bu aylarda məhz geyimlərinizdə hansı rənglərdən istifadə edəcəyinizi bilmək istəyirsinizsə, ətraflı süjetimizi izləyin. İsti aylarda geyimlərdə daha çox açıq rənglərdən istifadə olunsa da, 2016-cı ilin yaz-yay fəslində qara, xaki, şərab rəngi, tünd göy, yaşıl, narıncı və zoğalı rəngləri geyim kombinlərində istifadə etmək dəbli obrazlar yarada bilər. Alov və kərpiç tonları, qəhvəyi rəngin çalarları, eyni zamanda şaftalı tonları bu ilin trend rəngləri sırasındadır. Mərcan rəngi, kvars çəhrayısı, bej və açıq mavi rənglər hər yay olduğu kimi bu fəsildə hakimliyini qoruyur. Metalistik, o cümlədən qızılı və gümüşü rənglər bu fəsildə gecə geyimlərinizə fərqli ab-hava qata bilər. Açıq sarı və tropik sarısı gündəlik geyimlərdə istifadə etdiyiniz zaman yaz ab-havasını hiss etdirə bilərsiniz. Son olaraq, əziz xanımlar, al-əlvan geyimləri geyimlərinizdə düzgün istifadə etməklə həm bu aylarda dəbli görünə, həm də maraqlı və fərqli obrazlar yarada bilərsiniz. Rənglərin canlı dünyasından AF Park mağazalar şəbəkəsində zövq alın.